dollardan əvvəlcədən hesablanırdı və manat dollara bağlanırdı. Gənclər və İdman Nazirliyində 2015-ci ilin yekunlarına həsr olunmuş mətbuat konferansı keçirilib. Konferansda Gənclər və İdman Naziri Azad Rəhimov iştirak edib. Nazir 2015-ci ildə əldə olunmuş uğurlar, görülmüş işlər haqqında hesabat xarakterli çıxış edib. Öncə gənclər siyasəti istiqamətində danışan Azad Rəhimov 2015-ci il ərzində gənclərlə iş sahəsində 91 tədbir keçirildiyini qeyd edib. Onlardan 76 yerli, 15 tədbir isə beynəlxalq səviyyədə keçirilibdir. 200 nəfərə qədər bizim gənclərimiz xarici ölkələrə ezam olunmuşdur. 800-ə qədər gənclər müxtəlif ölkələrdə Azərbaycan Respublikasında qəbul edilmişdir. Nazir ölkədə istifadəyə verilmiş 33 gənclər evinin fəaliyyət göstərdiyini bildirib. O, gənclər üçün prezident mükafatının təsis olunduğunu və gənclər fondunun yaradıldığını vurğulayıb. 2015 illərdə dövlət proqramı və proqram əsasında gənclər üçün prezident mükafatı təsis olundu, gənclər fondu yarandı. Gəncə, Mingəçevir, Naxçıvan, Sumqayı, Şəki, Şırvan, Bərdə, Qaza, Quba və Şamaxıda gənclər evi yaradıldı. Böyük səhnə MAK televiziya layihələri həyətə keçirildi. Gənclərlə bağlı statistik məlumatların hazırlanması, təkmilləşdirilməsi və sosioloji tədqiqatlar aparıldı. Virtual Qarabağ adlı informasiya kommunikasiya texnologiyalarının yaradıldı, təyin olundu. İdman siyasəti istiqamətində həyata keçirilən işlər haqqında məlumat verən Azad Rəhimov 2015-ci ildə federasiyalar ilə birlikdə ölkəmizdə 200-dən çox respublika yarışları təşkil edildiyini deyib. O, Azərbaycanda 46 beynəlxalq yarışın təşkil olunduğunu, yığmalarımızın isə xarici ölkələrdə keçirilmiş 196 beynəlxalq yarışda iştirak etdiyini söyləyib. 2015-ci ildə respublikada fəaliyyət göstərən federasiyalarla birlikdə ölkəmizdə 200-dən çox respublika yarışı təşkil olunmuşdur. 46 beynəlxalq yarışı keçirilmişdir. Xarici ölkələrdə keçirilmiş 196 beynəlxalq yarışlarda isə ölkə yığma komandalarının iştirakı təmin olunmuşdur. 2015-ci il ərzində Olimpiya və qeyri-olimpiya idman növləri üzrə rəsmi beynəlxalq yarışlarda dünya və Avropa çempionat və birinciliklərdə kubok yarışları qazanılan medalların sayı 823 medal oldu. Bunlardan 297 medal Olimpiya idman növlərində, onlardan 105 qızıl, 526 medal isə qeyri-olimpiya idman növlərindəndir. 216 qızıl medal qazanılmışdır. Nazir Bakı 2015 ilk Avropa oyunları haqqında da danışıb. Azad Rəhimov əlavə edib ki, 2015-ci ildə Azərbaycanda 46 beynəlxalq yarış, o cümlədən dünya və Avropa çempionatları təşkil edilib. O, 2015-ci ildə edilmiş səfərlər və beynəlxalq əlaqələr haqqında məlumat verib. Sonra Azad Rəhimov jurnalistlərin suallarını cavablandırıb. Şailə Bayramlı, Elgün Vidadoğlu, Cəlil Rəcəbli, Səs TV.